Emin bəy də nəyi soruşacaqdım? Bir sualım olacaqdı. Hər kəsin həyatında özəl yeri olan bir nəğməsi olur. Ki o nəğmə bəzən insanı yönləndirir, bəzən düzlərinə, bəzən səhvlərindən qaçınmağa, bəzən də elə bir yerdə ilişib bağlanıb qalırsan. Və həyatınızın çox özəl bir anını bölüşdünüz bayaq bizimlə ki, yoldaşım hər zaman yanımdadır, sağ olsun ki var. Mən bilmək istərdim, xanımın adı necə idi? Səbinə xanımın elə bir özəl istəyi olubmu ki, sinifanızda desin ki, Emin, mən bu ifan üçün ürəyim gedir, bunu səsləndir mənim üçün. O sizin ikinizin sirridir, amma bugün bizimlə bölüşəsiz o mahnıdan bir balaca yer. Problem yoxdur, bölüşərəm, amma ki, valla mən istədiyim ki... Burada siz baxışmaları görəsiniz, buradan ora, oradan bura. Mən istədiyim ki... Mən şəxsən bu yaxında bir məclisdə idik. Orada bir mahnı istəyirsiniz oxuyun bir kuplet mahnıdan. Oxuyun, çox özəl olar bizim üçün. Alqışlar gəlsin Emin bəyə. Şəxsən burdan canlı-canlı həyat yoldaşının arzusunda olan ifanı səsləndirəcək bizə. Aşığım sana kıyamıyorum. Ne de güzelsin, bakamıyorum. Seni sevmeye doyamıyorum. Bu ne güzel aşk, anlamıyorum. Dün gece seni düşündüm durdum, hatıralarla avundum durdum. Dün gece seni düşündüm durdum, hatıralarla avundum durdum. Seni yaşadım, sen benim için vazgeçilmezsin. Seni yaşadım, seni aradım. Sen benim için vazgeçilmezsin. Aşığım sana. Ne güzelsin, bakamıyorum. Seni sevmeye kıyamıyorum. Bu ne güzellik, anlamıyorum ki. Çok güzel. Çok teşekkür ederim. Emin Rəhmanoğlu'dan möhtəşəm bir ifa idi həqiqətən. Onu da xatırladım sizə ki, hər bəy də belə ürəkli olmur, canlı-canlı həyat yoldaşı qarşısında eləsin və milyonlar izləsin, ona sevgi ətrafını bax belə söyləyə bilsin, halal olsun, çox təşəkkür edirik və bu çox özəl bir ətraf oldu məncə bugün.